Şərəfin, ismətin, qohum qonşuya bir iftixar olsun, gəlin köçən qız. Yaxşılar bəllidir, elə obaya, pislər də xar olsun, gəlin köçən qız. Açılır üzünə səadət qapısı, göydə mələklər də sevinir hamısı. Atanın, ananın xeyir duası, qoy sənə yar olsun, gəlin köçən qız. Bu dünya varında xoşbəxtlik tapan, hələ biz görmədik həyatda, inan, əbədi məhəbbət cehizin olan, ürəyim var olsun, gəlin köçən qız. Məna mərhəmətin şeirlərində, məna düşüncədə, məna dərində, biz arzu edirik sənin ömründə, daim bahar olsun, gəlin köçən qız.